Reklam fasiləsi bitdi, futbol saatı davam edir. Bu həftə sonundan etibarən Topaz Premier Ligasında birinci tur start götürdü. Bu barədə danışırıq və verilişimizin xüsusi qonağı Peşəkar Futbol Ligasının prezidenti Ramil Musayevdir. İlk hissədə bir çox məsələlər haqqında danışdıq və sonda Xəzər Lənkərana yer ayırmışdıq. Xəzər Lənkəran mövzusunu davam etdiririk. Bu komanda da Topaz Premier Ligasının birinci turuna qələbə ilə start verdi. Lənkəran mərkəzi stadionunda Topaz Premier Ligasında ilk turun oyunu. Xəzər Lənkəran Inter qarşılaşması. Rahid Əmirquliyev. Orxan Əliyev, yenidən Rahid. Elnur Cəfərov, Mir Hüseyin Seyidov qarşıladı. Aldadıcı hərəkət Elnur vurdu. Gol! 7-ci dəqiqə. Xəzər Lənkəran 1, Inter 0. Rahid Əmirquliyev. Əmirquliyev irəliyir. Xizanişvili qarşıladı. Əla keçdi. Əmirquliyev və gol! Gözəl bir gol! Kapitan komandasının qələbə qolunu vurur. Xəzər Lənkəran 2, Inter 0. Xəzər Lənkəranı gördünüz birinci tura və həmin Interə az öncə, yəni oyununu bəyəndiyiniz tərəflədiyiniz Interə qalib gəldi. Düzdür, burada bir çox məsələlər ola bilər, yorğunçu olabilə və s. Amma Xəzər Lənkəran tərəfində bir şey var ki, kastdan gələn cəza özündən və yaxud o FIFA-nın qadağası özündən sona qədər, avqustun sonuna qədər, daha doğrusu sentyabrın 1-nə qədər o yeni transferlərini oynada bilməyəcək. Nələr gözürsün? Ümumiyyətlə, Xəzər Lənkəran səslənən iddialara yaxın, yəni düşünürsün ki, ora düşə bilər Avroliqa, Avrokuboklar, hətta hal-hazırda qızıl dubuldan belə söhbət edənlər var. Sənan, gəl baxaq statistikaya. Azərbaycan futbolunda, Azərbaycan futboluna xeyir verən, Azərbaycan futboluna şərəf getirən kimlərin vasitəsindən olur? İlk dəfə Avrokuboklar əvəzə qazandı Neftçi komandası Böyəğa Acəbin vaxtında. Sonra Qarabağ Qurban-Qurbanın vasitəsi ilə və bugün təriflədiyimiz komandaların hamısının baş məşqçisi yerli məşqçilərdir. Mən heç də gəlmə məşqçiləri pisləmirəm. Məsələ, baxın, belə ki, bugün Interdə başqa bir gücü baş məşqçidir. Ondan əvvəl Qaxacə idi. Onun da əməyini itirmirəm. Qəbələ komandasının baş məşqçisi, legioner məşqçidir. İşinə uğurlar arzulayıram. Klubun rəhbərlərinin o fikrinə müsbət yanaşıram. Ancaq mənim öz sözüm var. Yəni, mənim öz fikrim var. Bu mənim şəxsi fikrimdir. Bizim nailiyyətlərimizin çoxu yerli məşqçilərimizin vasitəsilə alınır. Düzdür mü? Və ilk dəfə bu adımı atan bizim məşqçilər olubdur. Bugün artıq Xəzər Lənkəranın da baş məşqçisi bizim keçmiş futbolçumuz və yetərincə azarkeşi olan bir məşqçimizdir. Mən inanıram ki, Xəzər Lənkəran rəhbərliyi gözəl bir adım attı və oradan da o məşqçiyə şans verdilər. İnanıram ki, və heyətlərinə də baxırıq. Siz demişkən, sentyabrda qoşulan futbolçuların siyasi artıq bəllidir. İnanıram ki, Xəzər Lənkəran bu il Avropada sözünü deyəcək inşallah. O hədəf çox deyilmi ki, Yunis müəllim üçün? Yəni, qızıl dubl, həm çempionluq istəyirlər, həm kubok. Valla, indi onların istəməyini mən bilmirəm nə istəyirlər. O şəxsi fikirləridir. Yəni, o potensial imkan verir mi? Yunis müəllimin karvanda işləyəndə mən onun gücünü, onun iş tuturunu, onun bacarığını artıq bilirəm. Bax, mənə həmin vaxt biz rəqib idik. Yəni, mən məşqçi deyildim. Mən başqa klubun rəhbəri idim. O, karvanda çalışırdı. Gözəl nailiyyətləri də oldu. Inter Toto da gözəl oyunlar göstərdi. Nailiyyətləri qazandı. İtirmək olmaz. Mən sizin vasitənizlə, TV vasitəsilə qardaşımız Yunus müəllimə uğurlar arzulayıram. Və Xəzər Lənkəran komandasına da düzdür. Deyə söylədiniz ki, klub avqust ayında oyunçularını istifadə edə bilməyəcək. Problem deyil yəni. İnşallah o çətinliyi də Yunus müəllimin öz bacarıq səviyyəsi onu qaldıracaq arada. Ceyhundan bu barədə fikrini öyrənmək istəyirəm. Ceyhun, Yunus Hüseynovun məşqçiliyi istər futbolçu dönəmində çox yaxşı bilirsən.
onun qarşısına qoyulan hədəf necə qiymətləndirək biz? Ağır hədəfdir, yoxsa Xəzər Lənkəran bunun elə, yəni adına uyğun bunu da qoymalı idi qolun qarşısına? Yunis Senov Xəzər Lənkəran ikinci dönüşüdür baş məşqçi kimi. İlk dönəmində də uğurlu olmuşdu. Və ikinci dönəmində də mən inanıram ki, uğurlu olacaq. Çünki Lənkəran klubunun bilən, rəhbərliyi ilə münasibəti olan və artıq Xəzər Lənkəran ictimaiyyətinin, azarkeşlərinin klubda nə istədiyini bilən bir məşqçidir və bacağına da söz ola bilməz. Mən Xəzər Lənkəranı bu il çempion məncə çətin olar və açıq da görmürəm. Ümumiyyətlə, mən bu illəri 10 komandanı 3 kateqoriya bölürəm. Məncə çempion olacaq ya Qarabağ, ya Qəbələ. 5 komanda Avrokuboklara iddialıdır. Inter, Xəzər Lənkəran, Neftçi, Kəpəz, Zirə. 3 komanda isə Azal, Rəvan və Sumqayıt Premier Liqada qalmaq uğrunda mübarizə aparacaq. Yəni, mən bu 3 komandanı Avrokuboklarda görmürəm. Yəni, Xəzər Lənkəran, bəli, heyət gücləndi. Yaxşı yerli futbolçular, milli komandada oynayan və vaxtı ilə milliyə cəlb olmuş futbolçular heyətə cəlb olunub. Bu komanda, bəli, üçüncü yer, bəlkə də ikinci yer tuta bilər, amma çempionluq açığı mən inanmıram. Hə, kuboku götürə bilərlər. Və ikinci məsələ, Inter maliyyə azalıb. Yəni, belə deyək, Qəbələ və Qarabağın ehtiyac duymadığı digər futbolçular, yerli futbolçular götürülüb. Zurab Xizinaşvili, yəni yaxşı vaxtları çoxdan keçmiş təcrübəli bir futbolçu, bir neçə legioner cəlb olunub. Açığı Interin Lənkəran məğlubiyyətini mən Xəzər Lənkəran yaxşı oyunu ilə yanaşı, Interin yorğunluğu ilə əlaqələndirəm. Komanda 4-cü gün ağır oyun keçib, düzdürmü? İspanya Primerası Atletik Bilbao və yaxşı da oynayıb. 5-ci gün komanda istirahat verilib bir gün sonra. 6-cı gün komanda yola çıxıb, bazar gününə oyuna çıxıb. Demək olar ki, komanda bərpa olunmağa, oyuna hazırlaşmağa vaxtı olmayıb. Yəni, həmin günü Interin Lənkəranda dünən zəif çıxış eləməyin əsas səbəblərindən biri də Xəzər Lənkəranın yaxşı oyunu ilə yanaşı, komandanın yorğun olması idi. Bu fakt. Mətbuat konferansında belə bir cümlə işlətmişdiniz. Sağ olsun bəzi mətbuat nümayəndələri və klub nümayəndələri Topazı bizdən uzaqlaşdırdılar. Yəni, imkan vermədilər ki, yeni mövsümdə bizə sponsorluq eləsin, amma artıq Topaz yenə sponsorumuzdur. Necə nail oldunuz buna və sir deyilsə, o nümayəndələr hansı vasitələrlə mane olmuşdular? Heç bir vasitə ilə mane olmadıq. Sadəcə Topaz rəhbərliyində dəyişiklik oldu və yeni rəhbər Topazın bizə sponsorluq eləmək devri ilə əvvəlki devrini müqayisə elədi, gördü ki, bizə sponsorluq edəndən sonra daha çox popülər olur. Yəni, popülər olurdu. Hər verilişdə biz 50 dəfə Topazdan çəkik. Nə istəyir? Və inşallah bir ilə müqaviləyə imza atdıq, bir ilə birlikdəyik. Sizcə, nə ilə mane olur? Məsələn, biləcəyiz bəzi jurnalistlər. Məsələn, tənqid olundumu və yaxud hansı klub nümayəndələri, hansı adımları sizdən nə istəyir? Təbii ki, Topaz dedikdə də illa da Topazın üstə getmirlər də sizin yanınıza gəlirlər. Klublar komitəsi Topazı var istəyir. Bəzən bir yersiz zənglər olur. Topazdan filan oyun çıxarıldı. Bu danışılmışdı. Bilirsiniz, bu hər bir normal insan istəyir ki, rahat yaşasın. Düzdür mü? Və onlar da rahat yaşamaq üçün, yəni bu bəzi yersiz sualları eşməmək üçün fikirləşdirək ki, bəlkə biz elə oturaq öz yerimizdə, yenə də öz işimizi görək, yəni öz biznesimiz geçsin, niyə çıxırıq ortaya, yenə də bizə sual verirlər. Mən ona görə sual dedim ki, yəni bəzən elə bir yersiz suallar verirlər ki, bəzi jurnalistlərimiz. Ona görə mən söz demişdim və sözümdən qaçmadan doğru da düzdə deyirəm ki, sponsorları qaçırtmaq olmaz. Əksinə, əgər biz futbolun inkişafına danışırıqsa da, Topazın bizim çempionata sponsorluq edəndən sonra siz jurnalistlərə də kömək edəydi. Yəni, sizin jurnalistlərə hörmət oldu. Hörmət nə mənada? Yəni, unutmayaq ki, PFL tərəfindən Topazla birlikdə sizə qiymət verildi və sizlərlə birlikdə böyük bir planlar həyata keçirildi. İlin oyuncusu, tək o yox ki, niyə rayonlara, oyunlara getmək, bölgələrə, xaricə, yəni Qalatasaray, Fənərbaxçı oynayır. Bəli, yəni bunların hamısı Topazın, PFL-in birlikdə gördüyü işlər idi. Qışda o Unibank deyil. Xeyr. Qışda sizi hakimlər,
klublar dərmək topası olanda topuşu aparırlar. Və az adamlar aparmırlar. Yəni 26-28 dəfə azar jurnalistlər gedir. Yəni bunları danmaq biraz düzgün deyil axı. Ən azından o hörmət naminə demək olardı ki, sağ olsun Topaz rəhbərliyi. Düzdür mənizim. Bu dəqiqə kim ki mən 10 manat pul xərcləyir? Əsasən ona... PFL. PFL yox, niyə? Elə şübhəsizdən gedir jurnalistlərə. Hər biriniz danışlarında o dəqiqə dəhmək ilə bağlayırsınız ki, bizi sayan yoxdur. Yəni sağ olsun ölkə başçısı sizə qiymət verir. Ancaq başqa bir götürək belə. Hansı idarələrdən jurnalistlər sayılır? Amma mənə elə gəldi ki, siz əsasən orada nöqtəni klublar komitəsinə vururdunuz. Valla, klublar komitəsini çox şirdirsiniz. Klublar komitəsi yaranılıb klubların birlikdə olmağı naminə. Siz onu PFL-ə rəqib düşünməyin. Elə şey ağlınıza belə gətirməyin. Mən onların görüşündə də oluram, bir yerdə görüşürük də. Münasibətimiz də var. İndi bilmirəm, qalmaqal yaratmaq istəyirsiniz, desə eşitmək istəyirsiniz, bilmirəm. Amma olmayan şeydə mən nə danışım? Yəni, bu mümkün deyil. Bir-birimizə qarşı hörmətdən başqa heç nə görmürəm mən. Həqiqi mənada deyirəm onu istəyirəm. Yox, qalmaqal yaratmaq istəyirsə, yaradı o sual. Qalmaqal açıdan yaratdın. Dedim ki, Xəzər Lənkəranın aranı düzəldi mi? Xəzər Lənkəranın bugünkü rəhbərləri də gəlsin, səs buraxaq, görək, onlar çox səs yığacaq Lənkəranda, mən mi? Mən Lənkəranda dostlarım, qardaşlarım, ondan sonra Astarada dostlarım, bir bacım Astaralıdır, Astaranın üçün kəndində mən evim eşiyim. Elə danışırsınız, indi hər şeyi açıqdırmək olmur axı. Masalada da onu kimi, Lənkəranda da onu kimi, Lənkəranda qardaşlarımız var ki, bir sözünlə bütün Lənkəran cəmatını sözünü deyə bilən insanlar var. Ramməl, buna bir arada ki, danışmışıq, bilir ki, səmiz. Danışaq. Çox şayə deyə bilərəm, çünki bunun heç birini əsas, yəni təsdiqini görməmişik, ola bilər danışılsın. Sizin Elxan Məmmədovla münasibətlərinizin qaydasında olmadığı deyilir və yaxud belə loru deyək, bir-birinizi sevmədiyiniz deyilir və rəqabət apardığınız deyilir. Bu məsələ ilə bağlı fikrinizi bilmək istərdim. Bir iki səmimi cavab verir, istəyirəm mən. Elxan Məmmədov 1979-cu ilə doğulub, həmən ili mən orta məktəbi bitirmişəm və sizin televiziya vasitəsində deyirəm ki, Elxan Məmmədov Ramin Musayevin balaca qardaşıdır. Və heç bir jurnalist, heç bir mətbuat işçiləri düşünməsin ki, mən bunu açıqlamaq istəmirdim, amma məcbur ediniz, açdım. Dedin, səmimi cavab verdim. Yüzdə söz axtarı, nəsə fikirləşir mümkün deyil. Biz o insandan qardaşıq və hər ikimizin məqsədimiz Azərbaycan futboluna qulluq eləmək, Azərbaycan futbolunu qaldırmaqdır. Necə ki, onların bizim vasitəmizlə bugün çoxları deyir ki, Azərbaycan futbolu inkişaf eləmir. Necə inkişaf eləmir ki, Azərbaycan futbolu bugün iki komandamız play-off fəsələ qazanıb. Düzdürmü qardaş? Həsərdən gözləyib dinlənmirsiniz. Niyə dinlənmirsiniz? Niyə demirsiniz? Amma bir problem olan kimi başlayırsınız. Futbol inkişaf etmir. Başladınız birinci növbədə qalma-qaldan. Şüşə qırılır. Qırılan şüşə olsun təki. Qalb qırılmasın. Yaxşı, nə demədiniz ki, iki komanda play-off-a vəsiqə qazandı, təbii ki, eləyirik Qəbələ komandasını vəsiqə qazandılar, sağ olsun rəhbərlik, sağ olsun sponsor, biz bundan danışırım. Tərif həmişə var da, biz istəyirik o tərəflər. Qardaş, olanı deyin, demirəm artırın. İndi deyirsiniz ki, Elxan Məmmədov, mən qardaşım. Valla həqiqə sözümdür, inanın, səmimiyyətmə. O, bəzi insanlar var, hansı fikirləşirlər, bu boş söhbətlərdir. Bizim bir-birimizdən nə alıb verəcəyimiz var ki, pisliyimiz də olsun. Hər ikimiz bir qurumun rəhbəriyik. Hər ikimizin məqsədimiz birdir. Bu, Elxan müəllim yaxşı sözü var. Biz birlikdə güclüyük. Əgər Elxan müəllim, Ramin Musayev çəkişib yerə vurmasaydılar, bugün bizim futbolumuz inkişaf etməzdi. Və bizim futbolda bir rəhbərimiz var, Rövnəq Abdullayev. Bizim bölə bilməyəcəyimiz bir şeyimiz yoxdur. Onun öz iş sahəsi var, mənim öz iş sahəm var. Mənim problemim olur, mən onu soruşuram, onun problemi mənə soruşur. Bugün mən həqiqətən sizin qısa gəlməkdən öncə biriniz birinə bağlı bir problemim olub, zəhv olmuşam Elxan, qardaş, belə bir problemi mənə sər eləyək bunu. O fikir söyləyib, mən telefonla danışmışam, demişəm, sağ ol qardaş, öpürəm səni, köməkli eləyib. O mənə xarş eləyib, Ram mənim, bunu nə sər eləyək, siz böyüksünüz, bilərsiniz, təcrübəniz futbolda daha çoxdur. Yəni, biz təqdim mənə deyəm, valla qardaşıq. Yəni, çox sevindim. O sualı vermək bunu. Allah həmişə mehriban etsin. Yəni, çox sevindim bu açılamaya görə.
Yəni ilk dəfə idi ki, bu qədər geniş bir açıqlama verir. Yox, həqiqətən, yəni bu məsələ ilə bağlı. Dünən Elxan müəllimim mənə deyib söz açıqlayıram burdan. Dedi bir jurnalist mənə sual verdi ki, bəlkə də mənim söz deməyim burdan düzgün deyil. Dedi mənə sual verdi ki, mən baxıram, siz Ramin müəllimə nə qədər mehribansınız və belə çıxıb siz bizi fırlayırdınız. Yəni üzr istəyirəm müsahibəmə görə. Yəni başa bilmirəm. Yox, Ram müəllim, siz nə görə? Həqiqətən də. Çünki siz ikiniz də yəni rövünü qəbul edən kadrısınız və belə deyək də, Azərbaycan futbolunu idarə edən şəxslərsiniz. Bəli. Sizin aranızda intriqa olsa, bundan ancaq Azərbaycan futbolu yan çəkəcək. Ona görə sevinirəm ki, deyirəm, Allah mehriban eləsin ki, siz demişkən güc birlikdədir. Ay sağ ol, güc birlikdədir. Biz bizə güclüyük. Və doğrudan da bu gün gəlin baxaq görək. Avropa Liqasında keçmiş SSR-dən hansı komanda, hansı dövlətin komandaları var? Qonşularımızdan, düşmənlərimizdən bir komanda varmı orada? Hər vaxt deyirik ki, Gürcüstan futbolun anasıdır, Qafqazda. Ana qoyunu da futbolun, düzdürmü? 200-300 futbolçusu ilə yeni həyat yaşayan Gürcüstanın bugün Avropa Liqasında bir dənə oyuncusu yox, play-off komandası yox. Gürcüstanı qoyun bir tərəfə, Türkiyə klubları play-off-a çıxa bilmədilər. Ay, sağ ol. Trabzonspor... Budur, Ramin'lə Elxanın başta bir mənim olmaqla əziyyəti. Heç bunu danışmırsınız. Yox, sadəcə elə bir səviyyə gəlib ki, mən çox sağ olun ki, sən bir cavab verirsiniz. Artıq bölümə də gedirik. Yəni, sanki elə bölünüb ki, milli Elxan Məmmədovundur, klublar Ramin Musayev. Üçümüzündür. Başta Röv müəllimdir, bir qolu mənim, bir qolu Elxan Məmmədov. Çox sağ olun sənim açıqlamaya görə. Digər bir məsələ elə gəlmişdi, soruşaq. Qarabağla Qəbələ Avropa Liqasının play-offunda oynayır. Bəli. Yenə bir daha səmimi cavab. Qarabağdan bu il gözlədiyiniz bu idimi? Yox. Qarabağdan gözləmirdim onu heç. Əksinə Qarabağ mən gözlədiyimdən yaxşı oynadı biraz. Mən gözləmirdim. Çünki əsas oyunçuları getdi. Yəni, əsas oyunçularından bir səsi getdi daha doğrusu. Yəni, hal-hazırda olduğunu uğurlu sayırsınız, eləmi? Mən nəyə əsasını deyirəm? Çünki ardıcıl nəticələrdən sonra əksəriyyət Çempionlar Liqasında daha irəli gediş gözləyirdilər. Yəni, yox, mən gözləmirdim şəxsən. Əksinə, play-off-a vəsilə edilmə, sevinirəm onu. Heyətə görə. Sən mi deyirsiniz, mən səmi cavab verirəm. Bəs Qəbələ? Qəbələ komandasının transferlərini nəzərə alsaq, o transferlərin keçdiyi futbol yolları nəzərə alsaq, mənə elə gəlir ki, bu play-offda Qəbələ komandasının baxmayaraq rəqibi daha güclüdür. Ancaq Qəbələ komandasının mənə elə gəlir ki, play-offda çox rahat keçəcəklər. Mən belə fikirləşirəm. Panathinaikos. Bəli. Maraqlı fikirləriniz var. Davam edərik, ümid edirəm. İnşallah. Digər bir oyun oldu. Bu barədə də danışacağıq. Amma Ceyhun izləyib. Ramən məlumatı da var. Zirənin oyundu. Zirə qalib gəldi. Ceyhun, bu barədə sən nə deyə bilərsən? Oyunu birbaşa canlı izləmiş biri kimi. Bu qələbə nəyi göstərdi? Ümumiyyətlə, Zirə, düzdür, Azalın vəziyyəti bizə bəllidir. Zirə komanda olaraq hansı potensialı sənə verdi? Yəni, ümumiyyətlə, bu atmosfer nəyi göstərdi sənə? Zirə Azal oyununu mən iki yerə ayırardım. Yəni birinci hissədə Zirə tam futbol oynadı və gördük ki, həqiqətən də bu komanda futbol oynamağı bacarır. Legioner seçiminə söz ola bilməz Zirədə. Yəni əslində Zirə öz transfer siyasəti ilə göstərdi ki, Azərbaycanda çox kiçik pullarla da səviyyəli futbolçu gətirmək olar. Yəni baxırsan 6-7 legionerin hamısı uğurlu transferdir. Mən bildiyim öyrə 5000 civar, 5000 altı. Mən bildiyim ən çox 70000 verirlər futbolçulara. O da legionerlər. Yəni bu eləyir 6-7000. Məsəl üçün Zirən bir çox legioneri var ki, hücuma meyilli futbolçuları. Deyək ki, Qəbələn bilmirəm Antonova nə qədər verib. Yəqin ki 300-350-nə aşağı gəlməyib Antonov. Amma Zirənin hücumçusu 70000-ə gəlib. Yəni Antonovdan daha yaxşı təsir bağışlayır. Nə bilir hücuma gəldiyini? Necə? Nə bilir hücuma gəlib? Yəni biz də bilirik. İdman mətbuatının mətbəxin içində olan insanlarıq da 10 ildən çoxdur. Yəni bu gün sabah saçımız ağrıyacaq. Mən bilmirəm. Bizim yəni hər klubda kanallarımız olur. Yəni futbolçulardan bəli yəni ad çəkməyə amma bizə xəbərlər gəlir. Yəni biz bilirik hər klublarda nələr baş verir. Müdafiə eləyir. İkinci hissədə sənə sadəcə Zirə dayandı. Bilməyəm nəyə dayandı, komanda yoruldu mu, yoxsa baş məhçi Adil Şükürovun tapşırığı belə idi mi? Azal haqqında isə onu deyə bilərəm ki, heyf Təlan Əhmədovun zəhmətinə.
ötən il çox gözəl komanda yaratmışdı, döyüşkən komanda, amma əfsuslar olsun ki, rəhbərlik maddi durum olaraq komandaya dəstək vermədi, yəni dəstək aşağı salındı. Bugün əgər 400 manat, Tagim Novruzov ancaq gəlib səndə 400 manat oynaya bilər ayda. Yəni 400 manata evdə gətirib fəhlə işlədə bilməzsən. Yəni bir ay gətirib fəhlə işlədə azı 1000-1200 manat pul alacaq səndən. Amma 400 manat futbolçuya veririk ki, gəl futbol oyna. Futbol oynayanda da yəni ortada sonu belə olacaq. Yəni bununla belə Azal ikinci hissədə 1-2 təhlükə vəziyyət yarada bildi. Amma ki, bu Azalda mən heç bir perspektiv görmürəm. Baxmayaraq ki, orada çox perspektivli baş məşqçi işləyir. Tərlan Əhmədov yenə də heyf onun zəhmətindən. Ötən il ötənki komandaya 1-2 nəfər də səviyyəli futbolçu rəhbərliyi ayırsaydı, bu komanda bu il Avropaya oynayardı. Amma indiki halda bu komanda itməyib, hər şey qabaqdadır. Yəni Premier Liqada hələ Avropanın 31-nə qədər komandalarımız oyunçular gətirə bilərlər. Zirənin burada deyək, Premier Liqaya vəsiqə qazanılmasında Peşəkar Futbol Liqasında rol oldu. Daha doğrusu rolu deməyək, yəni bəzilərini lisensiyalaşdırma əldə eləmədi, yəni ondan keçmədi və Zirə gəldi çıxdı Premier Liqaya. Sizin fikirlərinizi bilmək istədim. Yəni Zirədən ilk növbədə Zirəlilər nə gözləməlidir? Nə gözləməlidir? Yəni necə? Bu komanda orta səviyyəli bir klub mu olacaq ilk ilindən və ya ki ortalarda oynamağa çalışacaq, yoxsa yuxarılara oynaya bilər bu komandan? Valla deyir, o əsgər deyil ki, general olmaq istəməsin. Sözsüz ki, hər bir klub istəyər ki, Avropa vəsiqə qazansın. Bu birinci il idi ki, Zirə Premier Liqada oyun göstərir, oynayacaq daha doğrusu. Valla onu klub rəhbəri bilər, baş məşqçisi bilər, onların planı haqqında məlumatım yoxdur. Ancaq Ceyhun qardaşımız gözəl vurguladı ki, gözəl transferlər ediblər, o siyahı bizdə də var. Yəni, o komanda haqqında bugün bir söz söyləyə bilmərəm. Ancaq onu deyə bilərəm ki, çox layiqli heyətləri var, çox qabiliyyətli rəhbərləri var. Yəni, sponsorları, bir söhbət olar, bir işlə bağlı zəng vurarsan, həmin dəqiqə cavab verərlər, həmin dəqiqə problem olarsa problemi aradan qaldırarlar. Yəni, işlənənəsi rəhbərlikləri var. Yəni, bir yerdə işləməli olduğu rəhbərləri var. Sənam, bir də bir şey qeyd edəmək, özümə borc bilirəm. Oyunun ən yaxşısı Təmkin Xəlilzadə idi. Yəni, Qarabağdan Zirəyə gələn futbolçu icarəyə gəlib səhv eləmirəm. Yəni, mən yadıma gəlmir ki, son dəfə nə vaxt yəni, bir hücuma meyilli yarım müdafiəçi bu qədər yüksək faydalı iş əmsalına oynasın. Yəni, təsəvvür edin, 90 dəqiqə ərzində bu insan top itirmədi. Cinahda Qvanzan Maqamedov adlı bir futbolçu var. Heç mən o, bilməm, hansı meyara görə futbolçudur. Onu, yəni, inanın ki, meydana çıxmağına peşman elədi. Yəni, Təmkin bu templə davam eləsə, hər oyun demirəm, 3 oyunun ikisini belə oynasa, yəni, yəni ki, qışda Qarabağ qaydar. Qarabağda da artıq 25-26, yəni oyunçu sayı yəni, çətin. Qarabağ bundan sonra kimisə qayıdacaq, inandırıcı deyil. Yəni, hazır ki, heyətə baxdıqda. Bu mövzunu davam eləyək. Eyni şey, sualı, hətta bu barədə deyildi, Kəpəzin Premier Liqaya qayıtması çox özür istəyirəm bu ifadəyə görə, yəni can dərdi bir yönlə. Necə? Yəni Gəncədə futbol olsun, hər hansı bir vasitə ilə orada da yəni, oyunlar keçirilsin, yönü var idi, yanaşması var idi. Siz necə? Kəpəz elə bunun üçündür mü? Yəni sadəcə orada bir futbol olsun, bir komanda olsun. Kəpəz dünən sözünü dedi. Nə üçün oldu? Dünən Kəpəz sözünü dedi. Elə Kəpəz haqqında məsələn siz sübət edin, mən fikirləşirdim ki, Kəpəz komandası hiç toxunmadınız. Ancaq qalma-qaldan danışdınız. Mən Şahin bəyəm təbrik edirəm yeni təyin olduğu vəzifəsinə görə və layiqli əvvəlki komandasına qayıtdı. İnanıram ki, layiqli oyun göstərəcək. Necə ki, dünən göstərdi. Kəpəz komandası cana dərd gəlmədi. Azərbaycan çempionatında oynayan komandalara dərd gəldi. Yəni, qruplarımız qoyub bilsinlər ki, Kəpəzə qarşı oynamaq asan deyil. Özür də baş məşqçisi kimdir? Şahin Diliyev. Mən Şahin müəllimin nə sponsoru deyiləm, nə qohumu deyiləm. Ancaq Şahin müəllim Kəpəzə işləyəndə mən nefsə çalışırdım. Həmin vaxtı onun iş prinsipini bilirəm, onun qabiliyyətini bilirəm, yəni futbol bilini bilirəm. Və Kəpəzin rəqibi olan danışmadız Neftçidən, Samir Əliyevdən. Samir Əliyev də gənc məşqçidir, Neftçinin əvvəlki futbolçusu olub, bizim futbolçusu olub vaxtı ilə.
bir de o futbolcu mən rəhbər olmuşam. Heç də Samir Əliyev dünənki heç cədən sonra ruhdan düşməməlidir. Unutmayaq ki, Samir Əliyev komandanı çempionatda yox, ilk oyunu Avropa oynadı. Bəli. Və pis oyun olmadı. Və o heyətlə, dağıdılmış komandanı, təmiz danışaq da, yəni düzünə danışaq hər şeyi, dağıdılmış komandanı gənc futbolçulardan ibarət Avropada gözəl oyun nümayiş etdirdi. Baxmayaraq komanda udusa da, mən şəxsən öz-özümdə deyirəm ki, mən komandanı qalib kimi görürəm. Gözəl oyun göstərdilər. Elə də Kəpəz komandası, necə ki, Rəvan komandası dəvət alınmış, elətmişik gəliblər, elə Kəpəz komandası gəlibdir. Elə fikirləşməyin ki, onu bizə məcbur meyliflər, elə söhbəti yoxdur, ola da bilməzdi. Əkisi də sağ olsun Kəpəzin rəhbərliyi, dəstək oldu və bizim dəvətini qəbul edən yerlər çempionatı. Çünki gəlmək istəyən komanda yox idi. Mən çıxışımda da bildirmişdim Püşkətmada ki, gəlmək istəyən varsa da, baxmayaraq Püşkətma olub, gəlsin ki, komandanı qəbul edirik. Yoxdur ki, gələk. Demişdiniz, bəli. Vaxtımız artıq yekunlaşır, Ramim müəllim. Çempionat start görür və qısaca son sözlərinizi bilmək istədik. Nələr demək istədiniz? Bəlkə biz bugün sizdə sözünüz var. Bu ya, bəlkə biz nələrsə demədik, nələrsə demək istəyirsiniz. Yenə demək demədiyiniz o gənc bizim məşqçilər haqqındadır, gənc futbolçularımız haqqındadır. Heç demədiniz ki, burada keçən il ki, o böyük məbləğdə pul alan futbolçular getdi, ancaq qazanan bizim futbol oldu. Ona görə ki, bu il çox sevindirici haldır ki, Ceyhun, bax, istatistikaya bax, əksər komandalarda yerli gənc futbolçulardır. İdmançı nəzəriyyəni yox, praktikada getməlidir. Yəni, bu şans verilir artıq bizim oyunculara. Doğrudan da mən deyirəm sizə ki, bu il olmasa da yaxın 2 ilə, 3 ilə Azərbaycan futbolçuları, necə ki, əvvəllər sayca çox idi, unutmayaq, keçən il, ondan əvvəlki ili biz yerli oyun tapa bilmirdik. Ona görə birdən-birə qiymətlər qalxmışdı. Ancaq bu illəri artıq görürük ki, bəli, istər Premier Liqa komandalarında, istəyir əvvəlcə heyətdə, istər 1-ci divizyonda, artıq 1-ci divizyon komandaları hazırdır, siyahları da var. Demək olar ki, yerli oyuncularımız artıq kök salıblar. Gözəl vurguladınız. Təmkin. Təmkin. Ancaq tək təmkinimiz deyil. Var komandalarda, mən burada açmək istəmirəm, deyərlər ki, amma mənim oyuncuları reklam edir. Yox, güzəl oyuncularımız var, gənc futbolçularımız var. Gənc futbolçularımızı da həvalə olunub bizim gənc öz yerli futbolçularımıza, keçmiş futbolçularımıza, məşqçilərimizə yəni demək istəyirəm. Sağ ol, Tərlan müəllim haqqında güzəl çıxışlar elədiniz. Samir haqqında heç deməkdiniz, amma Samir Əliyev güzəl futbolçu olubdu. Və legioner həyata yaşamış bir futbolçu olubdu. O artıq futbolçunun psixologiyasını bilir. Rəhbər o rəhbərdir ki, insanın psixologiyasını bilməlidir. Kimlə necə davranmalı, bacarmalıdır. Mən inanıram ki, Samirə şans verilməlidir və inşallah o da veriləcək. Ruhdan düşməməlidir. Şahin müəllimə heç edəmək ehtiyacı yoxdur. Şahin müəllimin artıq yetərincə təcrübəsi var. Yunus müəllimin təcrübəsi var. Doğrudan da Yunus müəllimə sözünü deyibdir. Başqa 13 komandaçımız qaldı. Yox, artıq təcrübələr istəyir. Qurban Qurbanov. Qurbanov bölgədədir yavaş yavaş. Minnətdaram gəldiyinizə görə, Ramim müəllim. Təşəkkür edirik sizə. Bütün azərkeşlərdən xahiş edirəm. Bütün futbol sevərlərdən. Azərkeşlərdən xahiş edirəm ki, futbola gələk və heç edə çəkinməyək. Hər birimiz Azərbaycan vətəndaşıyıq. Əgər doğrudan da futbolun inkişafını istəyirsə də, futbola gəlməliyik və futbolçulardan tələb eləməliyik yaxşı oynamağı. Avtobuslardan, şüşələrdən, polislərdən, rəhbərlərdən yox. Futbolçudan tələb eləməliyik. Və gözəl televiziya vasitəsi ilə çıxışlarımız olacaq, görüşlərimiz olacaq inşallah. Fikrimiz var. Böyük proyektlər həyata keçirək, həm azərkeşlərlə, həmin azərkeşlərin yanında futbolçuları dəvət edək. Həmişə çağırırıq yaxşı futbolçuları. Sizə də aiddir bu söz. Çağırın, yaxşı futbolçu olub və oyunu itirən, öz üzəri çalışmaq futbolçuları çağırmaq lazımdır. Tənbih eləmək lazımdır. Çağırın bura, heç bilməsə nə çağırırsınız. Gəlmirlər, əməlim. Siz təriflə çağırın da.
Minnətdaram bir daha mənim. Təşəkkür edirəm. Ceyhun, sənə də təşəkkürümü bildirirəm. Bizə ayrılan vaxt isə yekunlaşdı. Bir daha xatırladıram ki, artıq bugündən etibarən hər həftənin bazar ertəsi futbol saatı verilişi davam edəcək. Sizin görüşünüzə gələcək hər turdan maraqlı məqamlar, maraqlı şərhlərlə və ümid edirik ki, sizin də xoşunuza gələcək diqqətinizi cəlb eləyə biləcəyik. Bugünlük, bu həftəlik isə bu qədər. Sağ olun, salamat qalın, çalışın futbolsuz qalmayın.